İrəvan Ağsaqqallar Şurasının mənim adım fraksiyasının üzvü Aşot Sarkisyan erməni mediasında Nemezis abidəsinin sökülməsi qərarının əleyhinə olacağını və abidənin sökülmə qərarının əleyhinə səs verəcəyini bildirib. Belə ki, Türkiyə hakimiyyəti İrəvanın mərkəzində Nemezis abidəsinin olmasına etirazını bildirməklə yanaşı, rəsmi Ankara onun sökülməsini tələb edir. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bugün Türkiyə telekanalında deyib ki, ermənilər bir daha qeyri-səmimiliklərini nümayiş etdirdilər. Biz Osmanlı paşalarımızın və Azərbaycanlı qardaşlarımızın qətillərini reklam edən abidənin Nemezisin çağrılmasını qətiyyətlə rədd edirik. O qeyd edib ki, Ankara bu abidənin sökülməsini tələb edir. Türkiyə tərəfi abidənin sökülməsi ilə bağlı rəsmi İrəvana xəbərdarlıq edib və bununla bağlı Ermənistana qarşı yeni addımlar atılacaq. Öz növbəsində Sərkisyan isə deyir ki, mən hamının yerinə cavab verə bilmərəm. Amma öz adımdan deyəcəm ki, heykəli sökmək olmaz. Mən şəxsən bunun əleyhinə səs verəcəyim. Lakin hazırda hələ ki belə bir qərar yoxdur deyə Sərkisyan bildirib. Sərkisyanın sözlərinə görə Türkiyə bu yolla danışıqların gedişatına təsir göstərməyə çalışır. Hatırladaq ki, abilərin quraşdırılmasına cavab olaraq Türkiyə üçüncü ölkələrə uçan Ermənistan aviaşirkətlərinin təyyarələri üçün öz hava məkanını bağlayıb.